Ənənəvi olaraq bu illərdə 17-ci Beynəlxalq Kənd Təsərrüfatı sərgisi keçirilir. Bu sərgidə biz yenilik olaraq Azərbaycan brendi olaraq Traktor AS dijital platformanı təqdim etmişik. Bu platforma sayəsində fermerlərimiz, traktorla sahiblənmək istəyən vətəndaşlarımız onlayn şəkildə traktor almaq və yaxud da ki, istifadəcilərində olan traktorları satmaq üçün çox əlverişli və rahat bir platforma yaradılmışdır. Traktor AS şirkəti paralel olaraq bir çox Azərbaycanda fəaliyyət göstərən leasing şirkətləri ilə əməkdaşlıq edirlər. Platformamız vasitəsilə fermerlərimiz çox rahat şəkildə onlayn vasitəsilə traktorlarını həm traktorlarını alış edə bilərlər, həm satışını həyata keçirdə bilərlər. Paralel olaraq da müraciətlər əsasında leasing təkliflərindən, dövlət subsidiyalarından istifadə qaydalarından istifadə edə bilərlər. Bir çox növdə traktorların seçmək olar. Məsəl üçün biz burada hal-hazırda bağ traktorlarını seçirik. Bağ traktorlarını seçdikdə isə bir çox seçimlər qarşımıza çıxır. Platformamızda axtarışları rahatçılıq üçün filterlərdən istifadə olunub. Məsəl üçün traktorların növü olaraq seçildikdə bağçılıqda istifadə olunan traktorları seçirik. Axtarışda daxil oluruq. Axtarışa daxil olarkən ənənəvi istifadə olan traktorlar görürsüz. İstənilən traktora daxil olmaqla traktor haqqında məlumatlar və kalkulyasiyasını rahat şəkildə görə bilirsiniz.